Meşə yolu axşam. Ay tutulub, göy qırmızıdır. Elşən tələsik gedir, əlində fənər, çiyində balta. Elşən öz-özünə nəfəsi kəslə-kəslə. Tez ol Elşən, gün batıb, ay da tutulub. Babam deyərdi, bu gecə kölgələr danışar, axmaq inanclar. Amma niyə belə soyuqdur hava? Fənər birdən titriyir, işıq zəifliyir. Elşən dayanıb, arxaya boylanır. Kim var orada? Səssizlik, yalnız külək. Elşən yenə addımlayır. Yaxşı, sadəcə küləkdir. Birdən qarşısında öz səsi ilə bir səs. Kölgə. Niyə həmişə məndən qaçırsan Elşən? Elşən donub qalır. Fənər söndü. Qaranlıqda qarşısında qara fiqur, öz kölgəsi, amma indi ayaq üstə dayanır. Elşən titriyərək, sən necə danışa bilirsən? Kölgə yavaş-yavaş yaxınlaşaraq, bu gecə ay tutulub, ildə bir dəfə olur, bu gecə mən səninlə danışa bilirəm. Elşən geri çəkilərək, uzaq dur məndən, sən lənət şeysən. Kölgə sakitcə, lənət, mən sənin ən yaxın dostunam Elşən. Gün işığında da səninləyəm, qaranlıqda da. Sən məni daşıyırsan, amma məni görmək istəmirsən. Elşən, mən səni heç vaxt daşımıram, sən sadəcə kölgəsən. Kölgə gülümsəyərək, Elşənin öz gülümsəməsi ilə. Bəli, kölgəyəm, amma sənin qorxularınam da. Atan öldükdən sonra qaranlıqdan qorxmağa başladın. Anan xəstələnəndən bəri tək qalmaqdan qorxdun. Məni rədd etdin, məni gizlətməyə çalışdın. Elşən səsi titriyir. Sən bunları necə bilirsən? Çünki mən sənin içindəyəm. Sənin yalanlarını, gizli arzularını da bilirəm. Məsələn, Leylanı sevirsən, amma heç vaxt deməmsən. Çünki qorxursan ki, rədd olunacaqsan. Elşən gözləri dolur. Sus, bunu haradan bilirsən? Kölgə, mən sənin qorxunun özüyəm. Sən məni nə qədər qovsan, bir o qədər güclənirəm. Amma əgər məni qəbul etsən, sənə güc verəcəm. Elşən ağacın dibinə söykənir. Nə güc, nə istəyirsən məndən? Kölgə əlini uzadaraq. Sadəcə əl uzat, mənə toxun, məni qəbul et. Onda qorxuların yox olacaq. Qaranlıqdan qorxmayacaqsan. Hətta Leylana da deyə biləcəksən. Uzaqdan canavar ulaması gəlir, külək şiddətlənir. Elşən uzun sükutdan sonra, əgər yalan danışsan, Kölgə, mən sənin bir parçanam, sənə yalan danışa bilmərəm. Elşən nəfəs alıb irəli addımlayır, əlini uzadır. Yaxşı, qəbul edirəm səni. Kölgə də əlini uzadır, əlləri toxunur, soyuq bir yellənçək keçir. Kölgə yavaş-yavaş Elşənin içinə çəkilir. Kölgə səsi uzaqlaşaraq, indi artıq ayrı deyilik. Fənər birdən yanır, ay tutulması bitib, ulduzlar görünür. Bir neçə ay sonra, kənd meydanı, Elşən Leylanın qapısında dayanır, əlində çiçəklər. Leyla, bir şey demək istəyirəm. Leyla, qapını açaraq, təəccüblə, Elşən, bu saatda nə işin var? Elşən gülümsəyərək, qorxusuz, səni sevirəm, çoxdan bəri sevirəm. Leyla, bir an sükut, sonra gülümsəyir. Axmaq, niyə bu qədər gözlətdin? Elşən gülür, arxasında kölgəsi yerində dayanır, amma indi daha sakit, daha mehriban görünür.